Deməli, əziz izləyicilərimiz, bizim mahnı davamızı hamınız bilirsiniz, məlumatlısınız. Mən bugünə qədər danışmamağa çalışdım. Dava yat-yüd olsun istədim, haqlı olduğum halda sustum. Amma siz üzdə olan davaları bilirsiniz, o efir-efir qapı-qapı gəzən insanı görürsünüz. Amma arxada olanları bilmirsiniz, mən arxada nələrlə mücadilə aparam, nələrlə mübarizə aparam, onu bilmirsiniz. Mənim günlər əvvəl mənim işçimi, mənim youtubermi, youtubumu işlədən Nadir bəyi gəldilər işlədiyi iş yerindən 50 qollu apardılar, qolunu qatlayaraq apardılar, sanki böyük bir günah işləyib, sanki çox böyük bir adam öldürüb, o şəkildə qanunsuz şəkildə tapşırıqla gəldilər apardılar, səsimizi çıxartmadıq. Çıxartmadıq ki, kimlərinsə xahişindəndir, kimlərinsə sifarişindəndir, o gəlib aparan 2-3 nəfər kimlərsə yanacaq, ortada gedəcək, ona görə dinmədik. Bugün də mahnım silinir YouTube-dan və mənim işçim ortada yoxdur. Ay Şəbnəm xanım Tovuzdur. Bəs sən çıxırsan efirdə deyirsən ki, qayda var, qanun var, haqq var, ədalət var, bu ölkənin sahibi var. Bəs sən onu nəzərə almadın Nadiri apartdıranda? Nadiri aparıb bir saatda yoxa çıxıb mahnım silinib, YouTube-dan trend 1-də olan mahnım. Bəs sən bilmirsən bu dövlətin... Hal-hazırda Nadirin harada olduğunu da bilirəm, Şəbnəm tərəfindən aparıldığını da bilirəm, kimin apardığını da bilirəm. Ad çəkmirəm, axsaqqalınıza olan hörmətimdən ad çəkmirəm. Amma hər dəqiqə ad çəkə bilərəm, müraciətimi də eləyə bilərəm və mənim səsim inanın ki, çox tez eşidiləcək. İnanın ki, çox tez eşidiləcək. Ona görə də Nadir əziyyətinlə pul qazanan insandır. Nə qədər gec deyil, nə qədər gec deyil, nə qədər başınız yanmayıb, onu buraxın geçsin evinə, işinə. Mən bayaqdan çox çalışırdım ki, bu videonu çəkməyim, amma məncə çəkməyim lazım idi. Çünki mənə göndərdilər ki, Vəfa çox qəzəblənib, çox əsəbləşib bir video çəkib ki, mənim haqqıma giriblər və mənim işçimi qanunsuz şəkildə ofisimdən götürüblər. Yalan söhbətdir. Nadiri... Bəli, bu mahnını qanunsuz şəkildə adına çevirdiyinə görə, bir həftədən sonra da Vəfanın adına çevirdiyinə görə qanunsuz şəkildə YouTube haqları ilə oynanıldığına görə, Arzu xanımın haqqına girdiyinə görə Xətai rayon Baş Polis İdarəsindən qanuni şəkildə Nadiri ofisindən aparıblar. Necə aparıblar? Zəng eləyiblər, getməyib. Qanun necədir? Polislər lazımi şəkildə aparıblar.